Salam dostlar, bugün sizə Amerikada ikinci əl maşın qiymətləri barədə qısa video çəkmək istəyirəm. Hansı ki Los Angeles, Kaliforniyada maşın qiymətləri necədir? Ümumiyyətlə son 3-4 aydır ki artıq maşın qiymətləri çox qalxıb, hardasa 20-25% qalxıb demək olar. Və mən dünən bir maşınımı, bugün də bir maşınımı satmağa gəlmişəm. Yəni dəyişmək istəyirəm maşını. Başqa bir maşını götürmək fikrim var. Həmçinin elə gözləmə vaxtıdır. Yəni maşını çək eləyirlər, yoxlayırlar maşının detallarını falan. Bu müddətdə mən də elə gəldim sizə maşın qiymətlərini çəkim. Və burada ortalama qiymətlər necədir? Ümumiyyətlə bu qiymətlər sıradan qiymətlərdən minimum 20% çoxdur. Bunu nəzərə alın. Bu da onunla bağlıdır ki, mən belə fikirləşirəm, bu karantin vaxtında hamı maşınlarını satdı və artıq çox adam evdən işləyir deyə maşınsız qaldı. Amma indi həm yay mövsümü, həm karantinin açılması, yəni şəhərin, restoranların, hər barların açılmasından bağlı hər kəs çölə axışır. Çox insanın maşını yoxdur, turistlər axışır və maşın rentdə, həm rentekarda, həm insanların özündə maşın olmadığı üçün yeni maşınlar almağa çalışırlar, həm təzə, həm işlənmiş. Buna görə də demand deyirlər də burada, yəni tələb artdığı üçün təklifi də artırmaqla bərabər qiymətləri də artırırlar. Bir çox maşınları göstərəcəm, hansı ki bəyənəcəyiniz maşınlardan, sıradan maşın və ya sport tipli və ya SUV tipli maşınları göstərəcəm. Gördüyünüz bir maşın Chevrolet Camaro-dur. 2019 model, 39.998, 40.000. Şimdi de böyle bir çekeyim. Kaçaya başladı. 22.000 gedib, yani 22.000 mile gedib. Bunu ortalama 1.7'ye vura bilirsiniz. Infinity'dir burada. Bu o kadar bence məşhur maşın değil. Baxa bilirsiniz, bu kadar maşınlar hamısı satış için çıxarılıb. Eğer bir hafta ərzində satılsa satılacak, satılmasa auksiyona veriləcək. Gələk Corvette. Mən bu maşının 2020-21 modellerini istəyirəm. Yəqin ki işlerimi qaydasına salandan sonra almağı düşünürəm. Bu maşının yeni modelleri çox qəşəngdir. McLaren oxşuyur, amma McLaren'dan da yaxşıdır. Belə deyək. İçi qırmızıdır. Maşın 2017'nin Corvette'dir. Və arxadan da baxın. Və 61.000 dolar, 38.000 gedib 2017 Corvette Grand Sport. Komplektasiyaları da demək olar ki pakeci, performans pakecidir, yaxşı güclü motoru var. Yəni zaten içindən də bilinir. Qırmızı salon mənim sevdiyim salonlardandır. Bu Mazda, bilmirəm, Miata sayılır yoxsa nə. Burada iki dənə bala Mustanglar görünür. 2014 Ford Mustang, 19.000 dolar. Bu maşının normalda 2020'si 2021'i, 0'ı 25.000'dir, yani maksimum qiyməti. Görün, 8-7 ilin maşınını görün nə qiymətə satırlar. 59.000 də gedib özdə. Yəni bu rentekarda olan maşındır çox güman ki. Və sadə Mustangdır, hələ bir göy rəngi də orada var. Yəni bu qiymət doğrudan hay, çox bahadır. Çünki Mustang Amerikada o qədər də şeydir, 2017'nin maşını. Bu normalda 0'ın qiyməti 25.000 dolar. Göy Mustang. Bu da çox güman ki eynidir. Bu göy rəngi də qəşəngdir. Bunun qiyməti yazılıb 24.000 dollar içində var. Qara salonu, sadə salondur. Bu da Chevrolet Camaro LT Limited yəqin ki. 29.000 dolar, 22.000 gedib 2019-cu ilin Camaro-sudur. Belə bir dizaynə. Burada gördüyünüz Chevrolet Camaro-lar, Dodge Charger, Challenger. Gəl belə bir dənəsini random select eləyək. Bana göre nə qədərdir?
Challenger 2019 yılın Challenger'ı 27.900 dolar, 28.000 dolar, 25.000 gedib. Ve Challenger'ın Dodge'da hoşuma gelmeyen cahit üstü açılmamasıdır. Yani Corvette, Cabriolet olmamasıdır. Ama geri kalan belə qəşəngdir. Həm sürəti, həm özü qəşəng maşınlardır. Ama belə shitbox'dır da. Yani ben bunlara, Amerikan maşınlarına çox var shitbox deyirəm. O kadar da tərifləməli maşın değil yani. Prosti gözəlliyi var. Aa, burada da Dodge'un hansı modelidir? Charger. Hə, 4 qapılı, biraz family tip, 18.000 dollar. Burada da Charger var, 2014'ü. Gəlin buna baxaq, böyle arkasına. Və həmçinin bu ağ rəngdə qəşəngdir. Aa, o Mini Cooper'ın rəngi qəşəngdir. Burada Fiat. Fiyatı heç bilmirəm açığı, hansı modeldir, nədə heç bir məlumatım yoxdur. Zürsan çox küləklidir, normalde belə bir küləkli olmur. Fiat Spider 124, 2018, 22.000 dolar. Şəxsən mən buna 4.000 dollardan çox pul verməzdim. Amma nə yazıq ki verirlər. Burada Mini Cooper, bu maşının xoşuma gəlir, Countryman. Countryman. Mini Cooper 27.000 dolar. Xoşuma gəldiyində aslında xoşuma gəlməyən maşın idi, amma son vaxtlar incəliyirəm. Çox qəşəng idi. Bunların hətta hansı modelini bilmirəm. Clubman-dı səhv eləmirəmsə. Qapısı ortadan açılır. Deyə orada var. Bunlar. Ha, bu çox qəşəng idi. Bu ümumiyyətlə mənim ən xoşuma gələn modeldir. Clubman. Bağlıdır. Şey, açılması falan çox qəşəng idi. Burada. Digər Clubman'ın daha doğrusu bu Cooper S'di, 2019 qiyməti 31.000 dolar. Bu rəngi qəşəngdir, başqa heç nə. 2 nəfərli, 4 nəfərli ya 5 nəfərli. Daha normal maşındır. Arxasından da çəkim. Bir neçə base maşınlar çəkim, hansı ki Toyota və Subaru. Bu Subaru'dan dostum alıb, 2021 model. Qiymətini açığı hiç soruşmamışdım, amma bilmirəm. Yəni bu qəşəng qaçır bu maşında. Həm də mexanikadır, bu da mexanikadır. Görürsünüz, sport sevənlər. Çox qəşəng maşındır, yəni şeyə görə, sürətə görə. İndi buna qayıdacağım. 2017 Toyota Corolla 19.000 dolar. Bu qiyməti Azərbaycanda satırlar bu maşını. Yəni 2017'nin Toyota Corolla'sı 19.000 dolar Azərbaycanda var yani. Şey, auksiyondan alıb satanlar nəzərdə. Tram yoxsa belə salandan yox. Bu Subaru. Subaru'nun ili yadından çıxdı. İndi baxım. 2018 Subaru'dır. VRX STI 36.000 dolar. Belə normal nekardır, maşındır daha doğrusu. Diskləri xoşuma gəldi. Burada şey, brake padlar sarı, yaşıl rəngdədir, qəşəng. Bu Camry'dir, səhv eləmirəmsə. Camry'dir, 23.000 dolar. 2018'in Camry'si, SC. SC burada Toyota'larda ən base modeldir. Burada da SC modeli var, indi bunu da çəkəcəm sizə. Ağ rəngdə. Qiymətini də gördünüz. Və S-i burada bir dənə də 23.000 dollara 2018-in. Belə. Bir də xatırladım ki, Los Angeles'da qiymətlər çox bahadır, maşın qiymətləri. Ona görə bu qiymətlər ümumi Amerika qiymətlərinə aid deyil. Həm də məsələn Florida'da ya da ki New York'da bunlar daha ucuzdur. Maşınlar ümumiyyətlə buradan çox ucuzdur. Maşın deyilsə kimizə maşındır. Dedik ki, yox deyil. Amma hələ qiymət qoyulmayıb üstünə. Prosto məlumatları var. Qiymət çıxarılmayıb. Hyundai. Mənim başı bəlalı Hyundai'm. Bir dənə Hyundai'm var. 2015. Hyundai 2 dəfə motoru dəyişməyə. Yəni Sanata'da o da. 14.000 dollara. 2 dəfə motorunu dəyişmişəm. Hybrid'dir, hibrid. Yəni həm elektrik, həm benzinlə işləyir. Kia Stinger. Baxın buna, bu da
Geçen dizaynlı maşındı, diskleri falan. Qiyməti 2018-ki Stinger GT 34.000 dollar. 24.000 mil gedib. Bu belə pis deyil. Bu arada Carmax istəyəm. Toyota Camry səhvələmirəmsə 2018 Toyota Camry SE 24.000 dollar. Gedə biraz Mercedesləri çəkək. Yapan maşından zaten zəhlim gedir. Tesla. Bu yəqin kimsə maşının üstündə nömrəsi var. Xoşuma gələn maşınlardandır. Burada BMW-lar var. Gələrə bir də xoşuma gələndən biri. Açıqı BMW-nin heç birinə xoşum gəlmir. Amma belə dizayn olaraq bu hansı modeldir baxaq. M440 iDrive 63.000 dollar. 2021 təzədir bu. Burada 330 ay var. 330 ay 2020'di 37.000 dollar. Plus vergi də var təbii ki. Amma Azərbaycana göndərilirsə bu vergi əlavə olunmur. 90.000 dollar 2021. Bu hansı modeldir? 840 Grand Coupe. Hə, bu kupedir. Kupe deyil əsəl. Hə də bu deyil. Bu 640. M340. M modelləri açıq BMW ilə heç maraqlanmamışam, amma M nədir? Yəqin ki bu paketidir. 340 50.000 dollar. 6.000 gedib cəmi. Az sürülüb. Ya da ki kilometrini düzəldiblər. Bu nə maşındır? Jaguar. Jaguar XF 27.000 dollar, 2017 maşınıdır. Bu Jaguar Amerika'da ən ucuz maşınıydı vaxtı. Mercedes Bluetec. Mercedes I250. Biraz arxasını çəkək. Üzür sayın, biraz burada yerimək çətindir ona görə. 24.000 dollar I250 Sport 2014-dür. Plus tax vergi. Belə için çəkim. Display köhnə displeylərdəndir, analog. Təbii ki, yenilərdə bilirsiniz yəqin ki, screendir. Bu da hansı maşındır? Jaguar. 70.000 dollar. F-Type. F-Type 70.000 dollar. Bu maşın, hə, bu maşın bilmirəm, sürmədi ya necəsə, məndə Ford Explorer. Ümumiyyətlə, platinum modeli idi, yəni çox sürətli idi. Yəni, bu belə bir maşın F-Type görəndə yadıma düşdü, keçmişəm yəni. Bəlkə də keçə bilməzdim, özü sürmədi, amma dirəşdi, keçmişəm. O yadımdadır. Bu zaryatkaya qoyulmuş 2020 model 3 Tesla. 40.000 dollar, 39.000 dollar. Range Plus, hə. Range Plus bunlarda həm genişdir, həm də ki, batareykası böyükdür. No, qəşəng deal-dir yəni. Tesla üçün. Amma uzun yol üçün maşın deyil. Deyil, burada model 3 var yenə də 40.000 dollar. 2020, 41.000 dollar. Salonu B-də, boş salonu var. Boş deyəndə yəni sadə, çox sadə, base. Sonra gəldi Mercedes-lərə. Burada 26.000 dollara 2018 CLA 250. CLA 250 bir dənə də. O birisi 2018'dir. Bu 2019 30.000 dollar. $56.000 dollar S550. Belə hamısı buradan o tərəfi
ancaq Mercedeslərdir. Görürsünüz yəqin ki. Hər çeşid Mercedes var. Məsələn, bu 7400. Qiyməti 51 min dollar. Bu maşın kabrioletdən də üst açılır. C300. Qiyməti 36 min dollar. Neçənci il? 2019 C300-ü. Qəşəng rəngi var. Belə bir dənə də Lexus sevərlər. Yapon maşına tövbəliyəm. Yenə də deyirəm, amma bu hansı modeldir? Baha, LS500. 80 min dollar. 2018-in maşınıdır. 500. Bu ES500-dür. Yo, 350-dir. Bu da RC200. Ay, T. 200T, sorry. Baha bir dənə qiymətinə. 31 min dollar, 2016 maşınıdır. Qabağından bir dənə baxaq. RC-dir, səhv eləmirəmsə. Bir də buna baxaq istəsəz. Şöyle nə göstərir. 2018 ES350, 30 min dollar. Bunu da göstərdim sizə. Belə. Növbəti bu videonu iki hissəyə böləcəm. Çünki SUV-ləri, böyük maşınları ayrıca çəkmək istəyirəm. Uzun olanda izləmirlər. Yəni, çox insanı izləməyə xoşlanmıyor. Bu qədər videonu izlədiyiniz üçün təşəkkürlər. Çox sağ olun. Kanala abunə olmağı və bəyənməyi unutmayın.